vətən, bu torpaq mənimdir deyib üstündə vüqarla gəzdi şəhidlər. Əyninə qanından bir köynək geyib düşmənin yazıldı. Təki vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana, dara. Cavab vermək üçün o azğınlara hər bir çətinliyə dözdü şəhidlər. Arzusu göylərə, yerə sığmayan, araza sığmayan, kürə sığmayan, nağla, dastana, şeirə sığmayan, ən ali müqəddəs sözdü şəhidlər. Torpaq götürməsin bu qanı qardaş, gözləriniz yoxdur torpaq tökülə, telləriniz yoxdur sığal çəkülə, cəsədiniz yoxdur səfən tökülə. Biz necə oxşayaq yaranı qardaş, torpaq götürməsin bu qanı qardaş, əliniz ümiddən qopmayıb hələ, qanınız torpağa qopmayıb hələ. Sevirəm kəlməsin tapmayıb hələ, qəfil güllə tapdı sevdanı qardaş, torpaq götürməsin bu qanı qardaş, bəlkə ana, bacı kitiyə dönə. Yandıqca bir yanar körüyə dönə, bu yoldan çətin ki geriyə dönə. Vətən çətin dönüb usanır qardaş, torpaq götürməsin bu qanı qardaş, torpaq götürməsin bu qanı qardaş.